İkinci bölümü olsun. Ben istemiyorum ki ben Allah'ın sözünü gerçeğe salasız. Ve aynı zamanda kardeşimin, kardeşim Ali Nasir'in emosyonel çıkışındaki emosyonel kararı bulsam, onu da bir anlamda alırlar. Kardeş, konstitüsyonu okudum. Kim değilsin sen görür. Hiç kimler dönemiyor. Böyle bir çıkan sebeplerden alınır. Olur. Ler dönese dünyada bir sakın alır. Ler dönese. Alır. El-Nasir dedi ki, devlet vermez. Devlet anlayışı, amor kullanırlar. Devlet sahip, tablosu getirdik. Devletten alırlar, ay başkanlar. Kuduz da burada çevrilen bir düz diyecek. Sen fikir. Biz burada hareket aşağıdan olmalı. Bu mektep direktörler ki, müellimler ki var ama. Özler istemiyor. Senin emotisyonun ünvanı olmalı Kemal abi. Var da imkan verirler. Konstitüsyada da var. Ana dili. Kitap çatmıyor. Kitap yazar. İnsan bana de görür burada yani ki burada kalmak ile meşgul olur. İktidai sinir alıştırıldı. İktidai sinir dersliği. Bir defa nazirliğe takip olur. O devletin tərkibində müəyyən təxribat durumu var. O vaxtdan ki var ki, o tey 70 ildən bəri gəlir. O vaxt ermənilər gedib özünə millət vəkili seçənlər, mərkəzi komitəyə, Kalina Strabotyanı seçdilər. Biz getdik, bir tərəf bir qədri seçdik. O savcını. Savcı mərkəzi komitədə bizim millətin necə təmsil edə biləcəkdi? Kalina Strabotyanı götürdü, bıçanlı oldu erməniyə görə. Vuruşdu, gətirib o həddə çatdırdı. Safrov o cümlədən. Sonra o Bagajin olan hamısının paydaşı veren odur. Biz de gittik o pamukçu şeyi seçtim. Bana bir solmazı seçtim. Sağcı seçtim. Allah Ta'ala da bir sözler hareket olsun. O mühürde hemen o tahribat... Ben marifçiliğinle meşgul olurum. Sen de burayı bu evde... Hemen o tahribat kurdu. Ben hep şey diyorum ki, özür istiyorum. Vay da dinler karışmır bazı şeylerde. Diyorum ama biz onu boğuruyoruz. Çünkü bunun bir tane şeyini, onların bu teşkilata değer. Koy onu yatsın orada. Evet. O da orada işini görsün. Karım Gözel Hanım kaçsın onun işi neye desin. O mütlak diyor ki gelsin Milli Şura'da benim yanımda da yansın desin. Kamil Esen'le Ural. Lazım da diyor. Ama Fahim Meral Kerem orada geldi. İki tüneli yani. Bak şöyle bir tane pavlosu yok. Yok yok her şeye alırlar. Almazlar. Bana bir tane müdür var ki. Abi. Hayır abi. Bana müdür var ki. Bana bir şöhbet gelir. Hem şey bu şovlara tutup yerler. Her ben de için. Karabağ'ın kaynayacak. Karabağ hareketin kaynayacak. Los Angeles'ten Karabağ. Bu Karabağ öz yerinde de. Biz oraya kayıtmalı yok. Tamam sen deyince Karabağ'ın ikinin faizi işgal olup. Demir ki 80% saxlanılır, 20% gelir. Yani bu sözleri ağzına alıp getirmek, indi həmin təxribat durumu yenişir. Yaxşı. Sağ ol, Mədəm Uşaq. Günlərə xan, çox gözəl, çox ahəngar, harmonik, gözəl. Mən dinlədim sizi, mənə çox zövq verdi. Mən ona görə xahiş edirəm, açalım. Mən istəyəm, danışmaq kim istəyir, bax, öz fikrini ifadə edəmək desin. Mən Aygül Rantoni var, bildim bir dənəndir, balaca qızımız burada. Mən qızım deyirəm, çünki bunlar hamısı mənim qızım yaşımda burada. Deməli, Aygül Rantoni Qafqaz Üniversitetini yüksək qiymətlərlə alırcan, ən elit üniversitelerinden biri, Qafqaz Üniversitetini tutarıb.
özde bir tanım. Hansı fakülteden tanıdın? Politoloji. Siyaset şu anda fakültesini. Ve o bizim tedbirlerimizde iştirak edilir. Hemen o tedbir ki var değil. Yani tavış kızları bir değerli masalar, dil, mental problemleri hakkında ki var. Onun fikir mübadeler yukarıdır. Bak o problemlerse. Ve deməli bana bir zamanı olan ki, hakikaten iki nesli ve aygül olmalıdır. Neçe çıxışın məntiqli çıxışın bir. Məntiq. Teoloji aygül ve sabitlenen uygulamakta tədbir həmiş onda da ağır çıraklarla can sağlığıyla hatta çıkan hoşbaktan uyudurlar. Tabi bir de eğer kapşe tenen ağaçları hemen memnun bağlı bir şey diyeyim de bu etkin çıkalımla bağlı. Bunlar bir kız, bakışı bağlı bir kız idi. Bu seç imtihanlarda en çok 200 bal kesip toplanmıştı o kız. Azerbaycanlı. Tabii ki Azerbaycan'da İraçlılar bilir ki Azerbaycanlı. Rezgiler yazdı ki bu rezgi kızıdı. Dindara bilmez ki dindara. Yürüsler bir yanaşma. Ve yanaşmanın tergini. Eyni adamdı. Sadece olarak Pere öz gücahından var. Ben de baktım o kızı. Rusya'daki bu Azerbaycan'ın rezgiydi. Rezgiydi. Rezgiydi ama dindara dediler ki o dindardı. Bu İslam sesinde o dindardı. Çok maraklı desin de bu şeyler yanaşmadan bir yanaşmadı. Bunlar neden alınmalı? Tamam biz de şuna rozum az. Dünya Aziz Sarman. Şu ana kadar da konuşuyor da bunun her zaman imkan. Bir yavaş yavaş. Kafiden bu müstakil dahile kartı çağımız yapın. Ben Mars'ın berpa edildiğinden sonra artık şuna mı tepki edeceğim? Aziz Sarman. Aygül Hanım buyurun. Ehala Bey'le ben Diğer hanımın teşekkür ederim. Aslında memnun olmakla. Sağlıqlarınız üçün, iştirak edildiğim üçün. Mən də çox danışmayacağım. Mükemmel hanım dediği kimi bizə söz düşməz, yəni böyüklərimizin yanında. Sadəcə olaraq bir onu demək istəyərdim ki, mən əvvəllər sözün açığı bilmirdim ki, məsələn, tanışlar üçün hər hansısa bir tanışların yolunda hərəkət edən, mədəni şəkildə olsun istəyir. İqtisadi yönden nasıl araştırmalar olsun işte isteyir her hansı bir şairlerimiz olsun aktör diğer bütün sahaları yani ahat ediyerek demek istiyorum ki yani bilmirdim ki faaliyetimiz bu derecede var ama ben sizler tanıyandan sonra çok sevindim ki hakikaten yani faaliyetimiz var bu tedbire layıktır doğrudur yüksek seviyelerde olması için hala çok yol gitmeli. Ama şükürler olsun ki var yine de. Ve ben istiyordum ki herkesi yani çağırıram ki her birimiz öz sahamızda, öz işimizde tavuşlara, yani tavuş medeniyetine, öz milletimize destek olar. Onun ilerli gitmesinde elimizden geleni esirgemeyelim. Yani bu her sahada olabilir. Sağ olun, sağ olun, sağ olun. Sağ olun, Etibar müəllim, mənim deməli bu həm qohumumdur, Ağayev Etibar, bu kişi var. Deməli, atamın dostlarıma deməli, birisi olur, atam da onun birisi. Və o eşidir ki, mən Azərbaycan tarixçiliyi məşğulam. Bu ictimai işlərlə, xalqın maariflənməsi ilə, mələyətlə. Bu mənə tapıb. Və neçə vaxt rahatlıq biz həmən yerdə ünsiyyət toxtamını masalar. Nuraçə Vuruş Əvandı Cuma əmmə dəvət edəcəmə tədbir. Neçə hükümət ünsiyyətlə, ziyalı olanı, işlərin ziyalı nəsli, çəkpaşla, deməli, Yahya müəllim aday bu qədər deyil olaraq ziyalı və səhbişi və Cezona Qarun. Alan Çamirli ilmeli teşkilatma şerlere bakıldı. Teoloş, tekrarla şuna karşılamak. Bir tür sıfamı botar diye. Şimdi olur mu ağzına? Bir şuna iclas nimi ki kadar bir şey bir kuş beder. Çağın o kuşta sıfamı. Ve terkeme olur da. Teşkilatma.
Daimdir bizim həmişə tədricamanlıqda o məmələr mərkəz səhvdə olanda mənim həmişə bu evin cəsəm gəlisinin parı gəli tədbirlərin yaxşı təşkilatçıdır. İndi vaxtı bizim tədbirlərində gəlir dedir. Vurğun, kimin o, mənim bacım oğludur, o bizim tədbirlərində iştirak edir, bu məmələr cəsəm gəlisinin ikinci kursu, üçüncü kursu. Dörddə səhvdir, kimdən bizə gəlisin? Dördüncü kursu kursu. Musiqi fakültesindədir. Hamlet, Vəliyev, o da mənim, demək olar ki, atalarımız halıqlılar, olur deməlidir. Olur. Mən tanışlarım bir-birinə deyirəm, sizin bildiyiniz ailənizdən başlayın. Ailənizdə nüfuzun yoxdursa, sən çıxma otaqdan. Nəslində nüfuzun yoxdur, heç çıxma otaqdan. Çünki sən nə ilə bilərsən ki? Mən belə yekanlanım olmasın. Mən öz nəslində, qardaşımda, ailəmdə, ətrafımda, mən bu işi, bəli, mən onu öyrənirəm. Nəvrəni oxumağı görmüşüm. Mən nəvrəliyim dadım, çünki biz veririk olar. Mənim gəlinim, nəzmirəm, Sumqayətə böyüyüm, Ərkiman olar, türkləşimdir. Masalın Ərkiman canlıdır. Türkləşimdir. Ulan tanış deyilər özü, amma tanışı qəti bilmə olur. Gəlinim 3 il ərzində tanışı təni görəndir. Örgəndi və obri qızlarının nümunə olur. Yəni bu cür təşəkkür edirəm. Daha edəzməyəm. Rayan. Canım da kanalı var. Habil Ənəyöv bizim şairimiz, İlyasi Habil. Xüsusi rolu var bizim. Gəlir bizim qulluğunda durur, sakit, səbrlə. Gəlirik, bizə xidmət edir, bizə qulluğunda durur. Təzən hələ duvara bir də görsən ki, onun nasırını da pozmaq istəyir. Amma onların səbrlə durdur. Habil, baba şey vuruşdu, maskara gitti, ayıqın arada. Sen yazdın şiir nümunələri, sen sosial şəbəkələrdə işte kadar hərəkət olmuşdu, müsbət hayatın B adısını değerlendirmişsin. Bir de Fahiş Kanam Tena göre İstanbul. Sağ olun. Arkadaşlar, İstanbul'a olmalısın. Sağ olun. İyi açılımlar, başlar olmalısın. Sana hemen olur. Sağ olun. Sağ olun. Sağ olun. Kaldı ki ufak edilmeyi ahırda seyran filmleri etmiş. Burada tarih kişi de hemşe gel bizi tariflendir. Lezgi kardeşimiz de tedbirlerimizde. Lezgi seyran bizi için hem bir takımdadır. Ben istemedim. Özüm verdi ki ben danışmak istemiyorum. Bu hem bu danışsın. Seyran terbiyeli, yüksek ziyalı profesyonel oğludur. Hem bu kadar yol var. Bakıda büyüyüp, öz dilini mükemmel bilen, öz anasına, validelerine, öz ailesine bağlı böyle bir insanın mən fəxr edirəm ki, o bizim yanımızdadır. O, deməli, var gücüyle, dışta zül, konağı, bu toşuyu, hemen Azərbaycan İctimai Siyasi Həyatı artık, nüfuz kazançlarına göre ziyalıyı, öçək vuruş, mavruş, ve əhmimikler, qaqmıcan, ondan sonra bu da ikibamı sıxanmalı. Ağzımda qap ucanımda yox, vaxt cəhmatın yüqədərası. Məncə o təvazükkar bir oğlanı. Seyran Bolivar'da təşəkkür qardan. Mən aşmağa təbii qardan. Mən aşmağa təbii qardan. Zəna xan, məclisimiz yekunlaşmaq üzrədir. Siz nəsə demək istəyirsiniz? Yox, o deyilənlərə, gələcəkdə gələ bilərəm. Sen bu xanım da mənə üçün də maraqlı oldu. Yəni, sen mənə təşkil olunan...